Salam hörmətli dəyərlilərimiz. Bu gün sizinlə biz UQD ultra qısa dalğa radio diapazonunda işləyən radiostansiya, yəni VHF very high frequency diapazonunda işləyən radiostansiyasında biz göndərəcək fəlakət distress siqnalını göndərəcəyik. Hansına ki bu efirə fəlakət, yəni gəmidə baş verən fəlakət növü göndərilməsi. Özünüz bilirsiniz ki Fəlakət növü 2 cür göndərilir, 2 növdə göndərilir. Yəni tam fəlakət növü və qısa fəlakət növü. Tam fəlakət növününlə qısa fəlakət növünün siqnalının ötürülməsi bir-birindən fərqi ondadır ki, Ə, qısa fəlakət biz göndərirsə distress düyməsinə istifadə ediriksə də fəlakət siqnalı göndərirsə də qıssada fəlakətin növü efirdə göstərilmir. Qeyd olunmur. Sadəcə fəlakət siqnalı ötürülür. Hansı fəlaqədə hansı fəlakət baş verirsə o göndərilmir. İkincisi tam fəlakət siqnalı göndərirsə də, artıq biz ona əlavə edirik gəmidə baş verən fəlakət hansı, növ fəlakət baş verir. Bunun üçün də biz göstərəcəyik necə görəndir. Tam qısa fəlakət növündə bu düymədən, yəni bu düymədən istifadə edirik və sıxıb saxlayırıq 5 saniyə sıxıb saxlayırıq, ondan sonra qısa fəlakət növü gedir. Bir sıra siqnalı gedir efirə. Qəbul edən gəmilər isə bunu Ə, hansı fəlakətin növü nə baş verirsə onu qəbul bilmirlər, bilinmir. Tam fəlakət növündə isə bunun hansı növdə, ə, hansı fəlakət növü baş verirsə də gəmidə onu da aydınlıqla efirə şüalandırılır. İndi onun üstündə biz necə iki cür ə, bu distress siqnalını fəlakət növünü göndərmək olur. Məsələn, biri menyuya daxil olub, yəni zənglərlə və bu düymə vasitəsilə görünür bütün bu vasitəsilə göndərmək olar. Yəni menyunun daxil olmaqla menyunun daxilindən istifadə etməklə və ora göstərdiyimiz bu düymədən əlavə də sırf bu xalaket növündə bundan istifadə edib göndərmək olar. İndi göstərək, göstərəcəyik necə. Birinci başlayaq daxil olma şərtindən. Və bura daxil oluruq. Və eyni qaydada görürsüz burada açıldı. Pəncərə açıldı. Daxil oluruq Enter düyməsi ilə. Enter düyməsi ilə təsdiqləyirik. Daxil oluruq. İkinci balaca kiçik pəncərə açılır. Və həmçinin gedirik sona qədər. Görürsüz burada distress düyməsi. Yenə də Enter düyməsi ilə daxil oluruq bura distressə. Və bizdə ikinci pəncərə aç, üçüncü pəncərə açıldı. Əsas pəncərələrdən biri. Və bizə nə lazımdır? Fəlakətin bu hal-hazırda olan təyin olunmub. Bilinmir hansı fəlakət növüdür. Yəni qısa distress biz düyməni sıxsaq həmin bu ekranda gördüyümüz bu yazı gedəcək və fəlakətin növü təyin olunmur. Hansı fəlakət növü fəlakət baş verib gəmidə. Onun üçün də fəlakət tam fəlakət növündə sadəcə daxil oluruq yenə bura v felaqətin gəmidə baş verən felaqətlərin növləri hansı felaqət baş veribsə də onlardan birini seçirik, bulardan birini seçirik. Məsələ ki, seçək pirat hücumları. Təsdiqlərik enter düyməsindən. Yəni konkret olaraq efirdə qəbul edən bütün gəmlər və sahil kim efirdə qəbul eləyəcəklərsə bu siqnalı konkret olaraq gəmidə baş verən fəlakət növündə ə, bil, bilinəcək hansı fəlakət növü var. Və ona uyğun da məsəl digərlərini sinking, yəni nə batmaq <coughs> göndərəcək və artıq ondan sonra bu fəlakətin növü tam ə, biləndən sonra, tam qeyd elədikdən sonra yenidən bu qırmızı düyməni, distress düyməsini ə, sıxıb saxlayırıq 5 saniyə və efirə fəlakət və fəlakətin növü gəmidə baş verən fəlakətin növü efirə şüalanır, efirdə şüalandırılır. Qısada isə, qısada isə bunlar fəlakətin yenə vurğulayıram, qısada isə fəlakətin növü göstərilmir. Digər variant, yəni bura bax elədiyimiz, bura buradakı burdan daxil olmaq fəlakətə destressi vermək üçün bu vasitə ilə getdik, seçdik. İndi isə buna daxil olmadan bayırdan, yəni 1 saniyə saxlayırıq. Birinci siqnaldan sonra hansı ki bizə fəlakətin növləri lazımdır, onu tez çıxartmaq üçün efirə bunu 1 saniyə sıxıb saxlayırıq. Gördüyünüz bəlkə ki bayaqçı fəlakətin növləri artıq efirdədir. Və bunlardan seçirik fayır, yəni yanğın, təsviklədik. Hal-hazırda yenə də fəlakətin növü efirdə göstərildi və yenə də sıxıb distress düyməsini 5 saniyə sıxıb saxlayırıq. Yenələ də təkrar göstərirəm. Bu şəkildə 1 saniyədən az sıxıb saxlayırıq və fəlakətin növü ekrana çıxana qədər. Artıq çıxdı, görsənir. Belə hansızsa da seçirik, təsdiqləyirik və yenidən çıxıb saxlayırıq. Diqqətinizə görə təşəkkürlər. Sizinlə təlimatçı Sərxan Acalı.